Kuprum sulfat mehlulunun elektrolizi zamanı aşağıdakilerden hansının mol miqdarının zamandan asılı grafikində olduğu kimidir. Deməli, bunun üçün gəlin biz kuprum sulfat duzunun suda məhlulunun elektrolizini tərtib edək. Deməli, katodda pasiv metalın özü reduksiya olunur. Anodda oksigenli turşu qalığı olduğu üçün suyun oksigeni oksidləşir və məhlulda sulfat turşusu alınır. Deməli, reaksiya tənliyini əmsallandırırıq. Oksigendən başqa qalan bütün maddələrin qarşısında 2 əmsalını yazırıq. Və burada gördüyümüz kimi 2 mol kuprum sulfatın məhlulunun elektrolizi zamanı katodda 2 mol mis, anodda 1 mol oksigen və məhlulda da 2 mol sulfat turşusu alınır. İndi burada birinci cavabda kuprum alınır. Doğru cavabdır. Deməli, ikinci cavabda sulfat anyonu verilmişdir. Bu doğru cavab deyil. Üçüncü cavabda sulfat turşusu alınıb. Bəli, görürük burada da sulfat turşusu. Katodda da kuprum alınıbdır. Bu da doğru cavabdır. Üç, dördüncü isə kuprum sulfat duzu verilibdir ki, o da tamamilə elektrolizə uğradığından məhlulda bu duz qalmayıbdır. Burada da doğru cavab 1-3 variantı olacaq B bəndidir.